Sayları 30 olan bu yaşlı avtobuslar bugündən etibarən paytaxt küçələrində hərəkət edəcək və əsasən şəhər ətrafı yaşayış məntəqələri üzrə fəaliyyət göstərəcəklər. Köhnəlmiş avtoparkın yenilənməsi layihəsi çərçivəsində Meriya İsuzu firmasından 220 yeni 8 metrlik avtobus satın alıb. İsuzu markalı avtobuslardan hazırda 83 sərnişinlərə xidmət göstərir. Şəhər küçələrində hərəkət edən MAN markalı avtobusların sayı isə 50-ni təşkil edir. Meriya 12 metrlik avtobusların satın alınması ilə əlaqədar da tender elan etmişdi. Qaxa Qaladzenin də qeyd etdiyi kimi ilin sonuna dək avtobus parkı tamamilə yenilənəcək. Ağır vəziyyətdə və bütün resursları tükənmiş olan mövcud avtobus parkının sürətli bir şəkildə yeniləri ilə əvəz olunmasını qarşımıza məqsəd qoymuşuq. İstəyirik ki, gündəlik olaraq ictimai nəqliyyatdan istifadə edən insanlar rahat və sürətli bir şəkildə istədikləri yerə getmə imkanına sahib olsunlar. Nəqliyyat islahatı çərçivəsində Meriya metronun reabilitasiyasına da başladı və vaqonlara 10 yeni tərkib əlavə olundu. İlin sonuna dək isə daha ikisinin əlavə olunması planlanır. Bununla yanaşı layihə çərçivəsində havalandırma sistemi və istismar müddəti başa çatmış 100 kabelləri də dəyişdiriləcək. Yaxın gələcəkdə ictimai nəqliyyatın ümumiyyətlə daha səmərəli olması və yeni vaqonların alınması üçün başqa bir tender də elan edəcəyik. Nəqliyyat siyasətinin başqa bir istiqaməti isə sarı mikroavtobuslardır. Meriya onların da əvəzlənməsini istəyir, lakin hamısının deyil. Paytaxt meriyasından bildirilir ki, mikroavtobusların fəaliyyətlərinin dayandırılacağı təqdirdə Tbilisi küçələrində nəqliyyat toqquşması baş verəcək. Lakin buna baxmayaraq şəhər hökuməti üçün onun bu formada mövcudluğu da qəbul edilməzdir. Sarı mikroavtobusların əvəzlənməyəcəyi təqdirdə heç bir halda nəqliyyat probleminə qalib gəldik deyə bilməyəcəyəm. Biz şəbəkənin optimizasiyasını həyata keçiririk. Əlbəttə ki, sarı avtobuslar müəyyən hissəni hələ də tutacaqlar. Çünki bəzi küçələrdə avtobusların hərəkət etməsi imkansızdır. Sakrebolonun müxalifətdən olan üzvləri isə paytaxtda munisipal nəqliyyatın inkişafı məqsədi ilə hazırlanmış islahatın yetərsizliyindən və qeyri-düzgünlüyündən danışırlar. Levan Xabeyşunun sözlərinə görə Qalacə verdiyi vədləri yerinə yetirmir və yetərsiz sayda avtobus buslarla yanaşı, hətta metroda sərnişin axınını belə tənzimləyə bilmir. Tbilisi meri isə öz növbəsində milli hərəkatın ittihamları ilə razılaşmır. Bu cür yol nəqliyyat siyasəti ola bilməz. Əgər yol nəqliyyat siyasəti olsaydı, nə metroda, nə də avtobusda belə problemlərlə qarşılaşmazdıq. Pik saatlarda insanlar hərəkət etməkdə çətinlik çəkirlər. Bu avtobusların sürətli bir şəkildə əvəzlənməsi yerinə biz görürük ki, sadəcə 30 avtobus gətirirlər. Bu templə 2030-cu ilədək avtobusları zorla yeniləri ilə əvəzləyə biləcəklər. Sonra da deyəcəklər ki, hazırda gətirilən avtobuslar artıq köhnəlib. Bu iş belə görülməz. Müxaliflər bildirirlər ki, əvvəlcə bir istiqamətdə çalışaq, daha sonra isə digər istiqamətlər üzrə çalışarıq. Biz bunu qəbul edə bilmərik. Bunun üçün həqiqətən vaxtımız yoxdur. Bütün istiqamətlərdə paralel şəkildə çalışmalı və bunu olduqca sürətli bir şəkildə etməliyik. İslahat aparılır və hazırda aktiv mərhələdədir. Sərnişin daşıma xidmətlərinin yaxşılaşdırılması üçün yeganə vacib komponent İctimai nəqliyyatın yeniləri ilə əvəz edilməsidir. Munisipal nəqliyyatın yenilənməsinə paralel olaraq Meriya fransız şirkəti Sistera ilə bircə paytaxtın marşrut xətlərini öyrənməyə başlayır. Tədqiqat başa çatdıqdan sonra tıxacları aradan qaldırmaq üçün şəhərdə marşrut xətləri dəyişdirilə bilər.